Novruz gecə ilə gündüzün bərabərləşdiyini xəbər verən ilk bahar günüdür. Novruzun qeyd edilməsi yeni ilin, yazın ilk gününün qarşılanması anlamına gəlir. Yaz fəslinə qədəm qoymağımızın xəbərçisi olan Novruzun tarixi qədim dövrə gedib çıxır. Növbəti surətdə milli dəyərləri özündə ehtiva edən Novruz bayramının tarixindən danışacağıq, izləyək. Hələ qədim zamanlardan ölkəmizdə Novruz yeni ilin başlanğıcı kimi qeyd olunub. Bu bayram kainatın dörd ünsür, su, od, küləh və torpaqdan yaranması inancından formalaşıb. Məhz bu səbəbdən də hər il Novruz bayramından əvvəl dörd çərşənbə qeyd edilir. Tarixi, adət-ənənələrə haqqında geniş yazılan Novruz həm də astronomik hadisələrlə əlaqəlidir. Yaz fəslinin gəlişi həm də astronomik hesablamaya görə gecə-gündüz bərabərliyi deməkdir. Gecə ilə gündüz tarazlaşır, bərabərləşir və təbiətdə dünyanın özündə bir harmoniya yaranır. Və bu harmoniyaya müvafiq olaraq xalqımız ta qədimdən bu günü bayram kimi keçirməyə başlayıblar. Qədim köklərə, mədəni və mənəvi qaynaqlara bağlı milli bayramımız olan Novruz tək Azərbaycanda deyil, digər türk dövlətlərində və bir çox qonşu ölkədə qeyd edilir. Novruz haqqında ilkin yazılı məlumatlar Kaşqarlı Mahmud, Ömər Xəyyam və Nizami Gəncəvinin əsərlərində rast gəlinib. Novruz bayramının tarixinə müraciət etdikdə Novruz bayramının tarixi olduqca qədimdir. Hələ qədim Şumerlərdə ölüb dirilən tanrı ilə bağlı mart ayının sonlarında keçirilən bir mərasimdə məhz tanrının, yəni bu da bitkiçilik, məhsuldarlıq tanrısının oyanışı ilə bağlı olan bir mərasim olduğunu biz görürük. Həm qədim zərdüştülük mədəniyyətində, həm ərəb-fars mədəniyyətində, həm də türk mədəniyyətində Novruzun özünə məxsus yeri vardır. Novruzun milli atributları paxlava, şəkərbura, səməni və digər simvollardan ibarət bayram xonçası, kosa, keçəl və bahar qızı personajlarıdır. Novruzdakı bəzi şirniyyatlar günəşlə ayı simvollaşdırır. Bu mənada şəkərbura ayın, qoğal isə günəşin rəmzi sayıldığı halda boyanan yumurtalar fəsilləri təmsil edir. Xonçadakı simvolların görünüşü, rəngi də bunu deməyə əsas verir. Bayram şənliklərində kosa və keçəl isə təbiətin oyanış dövründə gülüş, səmimiyyət doğurur. Kosa torpağın rəmzidir. Qışla yazın arasında nə qədər mübarizə getsə də, nəticədə kosa, yəni torpaq, ölmür, dirilir, təbiət oyanır. Təbii ki, bunlar insanın da həyatında, yaşayışında dəyişiklik deməkdir. Qışın soyuğundan, şaxtasından ayrılan insan təbiəti, gözəllikləri hiss etməyə başlayır və buna görə də Novruzun, baharın hər kəs üçün yeri bir başqadır. Süfrələrinizə bol ruzi, bərəkət, evlərinizə xoşbəxtlik arzuluyuruq. Yazın gətirdiyi gözəlliklər daimi olsun. Bayramınız mübarək. Fəhmin Vüqaroğlu, Qadir Əliyev, Elbrus İbrahimov, ARB Xəbər.